Trenddən heç vaxt düşməyəcək olan üç bacarıq. Texnologiya çağında hər şey o qədər sürətlə inkişaf edir, dəyişir ki, bəzən insan bilmir ki, hansı qabiliyyətini inkişaf etdirsin. Biri deyir, süni intellektlə işləmə qabiliyyətinizi gücləndirin. Başqa birisi də deyir ki, hamıda artıq toplu bir şəkildə zəifləyən qabiliyyət hansıdırsa, onu gücləndirin. Mən düşünürəm ki, dünən də, bugün də, sabah da bizi həmişə qabaqda tutacaq bir qabiliyyətlər tərkibinə malik bir paket var. Bu paketin adını sonda deyəcəm, indili içinə baxaq. Bu paketin içərisində 3 dənə bacarıq var. Birinci bacarıq kompleks problem həll etmə, ikinci tənqidi düşüncə, üçüncü isə kreativlik. Əgər bir insanda bu bacarıqların üçü də cəm olubsa, o insan olur unstoppable man. Yəni, bu insan həmişə ön açıq olacaq. Bəs bu qabiliyyətlərin üçünü də bilişdə inkişaf etdirmək mümkündür? Bu sualın cavabını mən bu şəkildə verim. Bu üç bacarığı birləşib bir paket yaratmışdı. Həmin o paketin adı storytellingdir. Yəni, bir insan storytelling qabiliyyətini gücləndirsə, avtomatik olaraq bu üç qabiliyyət öz-özünü arxa fonda inkişaf etmiş olacaq. Çünki bir hekayəçi problemi həll etməlidir. Auditoriyasını təhlil eləyib, ona uyğun analizlər aparıb, tənqidi düşünüb, onun problemlərinə uyğun həllər tapmalıdır. Və eyni zamanda bu həlli ona təqdim edərkən, qarşı tərəfin xəyal gücündə bunu canlandırmalıdır, kreativlik ortaya qoymalıdır. Qısacası, bir insan storytelling qabiliyyətini gücləndirsə, avtomatik bu üç qabiliyyət gücləndirəcək və 21-ci əsrdə hamının birlikdə çalışmaq üçün can atdığı insana çevriləcək. Sizi çox yaxşı başa düşürəm, bu ifadə Azərbaycanda təzə-təzə ümumi işlək bir sözə çevrilib. Onun üçün də bu barədə hər hansı bir dəstəyə ehtiyacınız olsa, mən Storyteller İmamverdi Beybudlu sizə bu istiqamətdə dəstək olmağa həmişə hazıram. Hələlik, növbəti videoda görüşənədək.